Hər vaxtınız xeyir Samirə, sizi və hörmətli tamaşaçılarımızı Ankara'dan salamlayırıq. Bəli, may ayında Yunanistan Başnazirinin Amerika Birleşmiş Ştatlarına səfəri və ABŞ Kongresinin Nümayəndələr Palatasında Türk əleyhinə səsləndirdiyi bəyanatlarla başlayan gərginlik son günlərin hadisəsiylə demək olar ki, pik həddə çatıb Türkiyə siyasətinin, dövlətinin, ictimaiyyətinin diqqət mərkəzində Yunanistanla münasibətlərin gərginləşməsi hal-hazırda bir nömrəli məsələdir. Son günlər, avqust ayının sonlarında Türkiyə məxsus F-16 təyyarələrinə Egey dənizi üzərində uçarkən Yunanistan tərəfindən həmin təyyarələrin radar sisteminin bloklanması ilə gərginlik artmağa başlamışdı. Bir neçə dəfə bu hal müşahidə edilmişdi. Ötən şənbə günü isə yenə Egey dənizində Türk bayrağı altında üzən Roro gəmisinə Yunan sahil güvənlik katerləri tərəfindən ateş açılması isə gərginliyi son həddə çatdırdı. Türkiyə artıq bəyanatlar səsləndirir, bunun cavabsız qalmayacağını, məsələnin araşdırıldığını bildirir, sərt reaksiya verir bu məsələyə. Son günlər Prezident Rəcəb Tayyip Erdoğan dəfələrlə çıxışlarında Yunanistana xəbərdarlıq edir, Yunanistanı tarixi unutmamağı, İzmiri unutmamağı, 100 il əvvəl necə Türk ordusunun işğalçı qüvvələri Egey dənizinə qədər qovduğunu unutmamağa çağırır. Bugün isə Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu bir konferansda çıxış edərkən yenə Yunanistana xəbərdarlıq etdi. Bildirdi ki, Yunanistan havadarlarının, başqa qüvvələrin, ölkələrin dəstəyinə güvənərək, arxalanaraq macəraya atılmamalıdır. Əks təqdirdə Yunanistan bunun nəticələrini qəbul etməli olacaq, ağır nəticələrini qəbul etməli olacaq. Türkiyənin əsas argumentlərindən biri odur ki, Yunanistanın Türkiyə sərhədinə yaxın, Türkiyənin əsas ərazisinə yaxınlıqda yerləşən adaları Lozan anlaşması ilə Yunanistana verilmiş adalar silahlandırılmamalıdır. Ancaq son günlər, son aylar Yunanistan bunun tam əksini edir. Həmin adalar silahlandırılır. Türkiyə artıq öz addımlarını, buna qarşı atacağı addımları ölçüb biçib. Yaxın günlərdə Türkiyənin Milli Təhlükəsizlik Şurasının da toplantısı bu gündəliklə toplana bilər və əsas hal-hazırda atıla biləcək addımlardan biri Yunanistanın beynəlxalq hüququ bozması ilə bağlı məsələləri beynəlxalq təşkilatların gündəliyinə, beynəlxalq arenaya çıxarılmasıdır ki, yaxın günlərdə Prezident Erdoğanın New York'a, BMT'nin sesiyasında iştirak etmək üçün New York'a səfəri planlaşdırılır və həmin səfər zamanı gözlənilir ki, Türkiyə öz iddialarını, öz tezislərini beynəlxalq ictimaiyyətin diqqətinə çatdıracaq.